Suraxanada Heydər Əliyevin anadan olmasının 102-ci il dönümü qeyd edildi. Mayın 8-də Suraxanı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə müstəqil Azərbaycan dövlətinin qurucusu, dahi şəxsiyyət, ümummilli lider Heydər Əliyevin anadan olmasının 102-ci il dönümü ilə əlaqədar tədbir keçirilib. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Adil Əliyev, Yeni Azərbaycan Partiyası Suraxanı rayon təşkilatının sədri Vüqar Seyidov, Milli Məclisin deputatları Afət Həsənova, Sevinç Fətəliyeva, Qaya Məmmədov, rayon icra hakimiyyəti başçısının müavinləri, şəhid ailələri, qazilər, rayonun hüquq mühafizə orqanlarının, idarə müəssisə və təşkilatların rəhbərləri iştirak ediblər. Tədbir təşkilatçıları ilk öncə ümummilli lider Ulu Öndər Heydər Əliyevin Suraxanı rayonu Heydər Əliyev parkında ucalan abidəsini ziyarət edib. Abidə önünə gül dəstələri düzüblər. Daha sonra Səttar Bəhluzadə adına Mədəniyyət Sarayında davam edən tədbirdə Ulu Öndər Heydər Əliyevin və Azərbaycanın ərazi bütövlüyü, dövlət müstəqilliyi, suverenliyi uğrunda canını fəda etmiş qəhrəman vətən övladlarının əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib, dövlət himni səsləndirilib. Rayon icra hakimiyyətinin başçısı Adil Əliyev çıxışında müstəsna xidmətləri ilə əbədlik qazanan ümummilli lider Heydər Əliyevin zəngin və çoxşaxəli irsindən danışaraq bildirib ki, dahi şəxsiyyətin Azərbaycan xalqının yaddaşında qurucu və xilaskar dövlət xadimi, milli lider və xalq məhəbbətini qazanan öndər kimi əbədlik qazanması heç də təsadüfi deyil. Məhz Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi illərdə bugünkü dövlət müstəqilliyimizin möhkəm təməli qoyuldu. Həmin qətiyyətin siyasi iradənin dövlət başçısı Müzəffər Ali Baş Komandan Cənab İlham Əliyev tərəfindən davam etdirildiyini və vətən müharibəsində 30 ilin işğalına son qoymağın böyük şücaətin, qəhrəmanlığın, Ali Baş Komandanın qətiyyətinin Azərbaycan ordusunun gücünün, qüdrətinin nəticəsi olduğunu bir daha vurğuladı. Yeni Azərbaycan Partiyası Suraxanı rayon təşkilatının sədri Vüqar Seyidov, Milli Məclisin deputatları Sevinç Fətəliyeva, Qaya Məmmədov çoxhəzrlik dövlətçilik ənənələrinə malik olan xalqımızın tarixində ümummilli liderimizin siyasi və idarəçilik fəaliyyətinin müstəsna yer tutduğunu bildirərək, onun dövlətçilik salnaməsində yaratdığı irsin öyrənilməsi üçün hələ uzun illər zamana ehtiyac olduğunu qeyd ediblər. Geniş bilik və dərin təfəkkür sahibi olan Heydər Əliyevin həm birinci, həm də ikinci hakimiyyəti dövründə düşünülmüş və cəsarətli qərarları ilə Azərbaycan ictimaiyyətini ən ciddi şəkildə düşündürən məsələləri uğurla həll etdiyi vurğulanıb. Bildirilib ki, xalqımız bugünkü firavan həyata, müstəqilliyimizin əbədi və dönməz olmasına, Azərbaycanın dünyanın inkişaf etmiş dövlətləri sırasına qoşulmasına görə Ulu Öndər Heydər Əliyevə borcludur. Daha sonra məşhur incəsənət xadimlərinin və sevimli ifaçıların təqdimatında davam edən konsert proqramında Ulu Öndərin sevərək dinlədiyi mahnılar səsləndirilib.